Biz müharibədə zəfər çalmışıq. Biz öz ərazi bütövlüyümüzü bərpa etmişik. Nə üçün bizim evladlarımız müharibədən sonra ölməlidir? Nə üçün ermənilər tərəfindən öldürülməlidir? Biz buna imkan verə bilmərik. Və əgər yenə də bir də demək istəyir, buna oxşar təhribat təkrarlanarsa, cavab daha da sərt olacaq. Daha peşman olacaqlar. Daha gür səslə imdad diləyəcəklər. Hər fürsətdə hansısa qisasdan danışan İrəvanın baş verənlərdən əbədi dərs çıxarmasının vaxtı çoxdan çatıb. Revanşist ovqatı yenidən dirçəltməkdə maraqlı görünən Ermənistanın çırpınışlarının yeni havadarlar axtarışında olmasının heç bir əhəmiyyəti yoxdur. Dəmir yumruğun bir hissəsi olan qisas əməliyyatı ermənilərin Qarabağla bağlı xüryalarının üstündən bir dəfəlik xətt çəkdi. Qisas əməliyyatından sonra yüzlərlə erməni hərbçisi Qarabağ bölgəsindən çıxarılıb. Bu, onu göstərir ki, əfsuslar olsun ki, belə əməliyyatların təsiri var və əfsuslar olsun ki, ona görə deyirəm ki, buna gətirib çıxarmaq lazım deyil. Sadəcə olaraq Ermənistan bizim xəbərdarlıqlarımızı düzgün təhlil edib, düzgün nəticə çıxarsaydı, buna ehtiyac qalmazdı. Hər halda birinci biz başlamamışıq, biz istədiyimizi təmin etmişik, öz torpağımızda möhkəmlənmişik və möhkəmlənəcək. Azərbaycan Cənubi Qafqazda sülhün, əminamanlığın bərpasını istəyir və bu istiqamətdə çalışır. Bölgədə infrastrukturun yenidən qurulması layihəsi həm də multikultural dəyərlərə sahib dövlətin vətəndaşları üçün də perspektivli gələcək vəd edir. Bugün Ermənistan-Azərbaycan arasında gedən normallaşma prosesində Qarabağ mövzusu yoxdur. Yəni, belə cəhdlər olub, amma heç vaxt mən buna razılıq verməmişəm. Ermənistanın buna nə daxili var? Bu bizim daxili işimizdir. Bugün danışıqlar masasında hər hansı bir statusda ümumiyyətcə söhbət belə gedir. Nədən söhbət gedir? Qarabağda yaşayan ermənilərin hüquqları və təhlükəsizliyi. Və mən də demişəm, bəli, onların hüquqları da, təhlükəsizliyi də Azərbaycan dövləti tərəfindən təmin ediləcək. Və mən nəyi deyirəmsə, onu da həmişə icra edirəm. Hələ 10 noyabr bəyanatı imzalanarkən Prezident İlham Əliyev Dağlıq Qarabağın statusunun yerini bildirmişdi. Bu, hər kəs üçün mühüm mesaj idi. Son zamanlar Ermənistanın da sülh prosesində statusun tələbindən imtina etməsi hərbi qələbələrin diplomatik müstəvidə transformasiyasının nümunəsidir. İsmailiyyə səfər zamanı Müzəffər Ali Başkomandanımızın Qarabağın erməni sakinləri üçün dövlətin planlarını bir daha xatırlatması Azərbaycanın bu məsələdəki qətiyyətini növbəti dəfə nümayiş etdirdi. Qarabağda yaşayan ermənilərin nə statusu olacaq, nə müstəqilliyi olacaq, nə də ki, hansısa xüsusi imtiyazı olacaq. Azərbaycan vətəndaşları necə? Onlar da elə. Azərbaycan vətəndaşlarının hüquqları necə qorunursa, onların da elə. Azərbaycanda yaşayan bir çox xalqların hüquqları necə qorunursa, onların da elə. Ancaq budur, yox. Rüstəm Mikayılzadə, Rövşən İlyasov, ASTV Xəbər.